Ermənistanda mövcud siyasi qüvvələr maksimum dərəcədə təbliğat və təşviqat aparırlar ki, ermənilərin yenidən Azərbaycana qarşı qızışdıra bilsinlər. 44 günlük müharibədən sonra bir qədər sakitləşən erməni cəmiyyəti ara sıra revanşist əhval ruhiyyəyə düşsə də, Azərbaycan ordusu bütün istiqamətlərdə onların arzularını gözündə qoydu. Camaz info məlumat verir ki, erməni ictimai siyasi kəsimi isə dayanmaq bilmir. Onlar sistemli olaraq açıqlamalar verir, erməni xalqını Azərbaycana qarşı yenidən qızışdırır, 90-cı illərin atmosferini qaytarmağa çalışırlar. Məsələn, ötən gün Ermənistanın keçmiş müdafiə naziri, Ümum Erməni Cəbhəsi Hərəkatının lideri Arşav Karapetyan yeni qızışaraq açıqlamalar verib. O, Fakt qəzetinə müsahibəsində iddia edib ki, Azərbaycan heç bir sülh müqaviləsi imzalamaq fikrində deyil. Ermənistan tərəfi nəinki düşmənin təcavüzkar hərəkətlərini cavabsız qoymağa, hətta düşmənin tələblərinə hörmətlə yanaşmaq üçün bütün mümkün qırmızı xətləri keçməyə davam edir. Karapetyan bildirib ki, Azərbaycanın hərbi ritorikasına elə hərbi dildə cavab vermək lazımdır. O, bunun üçün 2021-ci ili xatırladı. Ermənistan tərəfi həmin ildə Arazdəyəndə Azərbaycan tərəfinin atəşkəsi pozmasına sərt cavab verməklə onların aqressiyasını cilovlamağı bacardı. Bugün hakimiyyət azərbaycanlılara cavabın hərbi əməliyyatlara səbəb ola biləcəyini elan etməsi siyasi demagogiyadır. Əksinən, bu cür davranış böyük müharibəyə gətirib çıxarır. Keçmiş nazir konstitusiyanın dəyişdirilməsi məsələsinə də toxunub və başından böyük qələt edərək Azərbaycan tarixi barədə saxtakarlıq edib. Ermənistan bəlkə də dünyada yeganə ölkədir ki, başqa ölkə deyir ki, konstitusiyanızı dəyişdirin. Azərbaycan təkcə bizim konstitusiyamızı dəyişmək istəmir. Onlar bizim tariximizi istəyirlər. Səbəb odur ki, özlərinin tarixi yoxdur. Azərbaycan ötən əsrin əvvəllərində yaranıb, ondan əvvəl heç bir sənəddə Azərbaycanın adı yox idi. Onların məqsədi bizimlə sülh müqaviləsi imzalamaq deyil, rəhbərliyimizin hörmət bəslədiyi tariximizi mənimsəməkdir. Erməni general Azərbaycana hərbi dildə cavab vermək lazım olduğunu deyir, amma nəticələrini hesablamır. Ən azı özü nazir olan zaman rəhbərlik etdiyi ordusunun başına hansı fəlakətin gəldiyinə şahid olan biri belə qələt sözlər danışmamalıdır. Karapetyan özü də ala bilir ki, Ermənistan ordusu heç vaxt Azərbaycan ordusunun qarşısında duruş gətirəcək gücdə olmayıb. Bundan sonra da olmayacaq. Qaldı, Karapetin nəvəsinin Azərbaycan adında dövlət olmayıb sözlərindən bunu o xalqın nümayəndəsi bildirir ki, onun tarixi belə yoxdur və bu ərazilərə nə zaman köçdüklərinin dəqiq tarixi mövcuddur. Deyəsən, Arşakin də könlündən Araik, Bakı və Arkadi kimin, Detixanın əpodvalı keçir.